İlişkinin teşkil olmasına önce 203 bin vesaire ayrıldığı söylenir. Bəli. Hani 203 binlik bir nesne var idi burada. Necə neyiz? Biz bir belə adama biz bilet almışıq. Biz bir bunu bu arendanın bunu vermişik. Biz bir belə adamı meyxmaxanaya koymuşuq. Biz bir belə kitab çap eləmişik. Biz bax bunlar da bu gülləri biz bu arendanı biz siz bilmirsiniz. Utanmırsınız bu sözü məndən soruşursunuz. Yox et biz daha çox xərcləmişik. Nə danışırsınız? Daha çox. Yox, yalan deyirlər sizə. Axı bir neçə gün gəliblər, bunlar burada qalırlar. Bunlar meymanxana pulu, sonra bunların yiyib içməyi pulu, sonra bunun bileti pulu, sonra bizim bütün rayonlardan gələn adamların pulunu, sonra bizim çap olmuş, biz bir belə burada çap olunub şeylər. Biz bunu baxmırsınız, biz girəndə baxmamışsınız posterlərə, biz bu axırana baxmırsınız ki, bunun da pulunu. Biz başa düşmürsünüz, hələ utanmırsınız, xalq yazıcıdan soruşursunuz pullara, özün ölmürsən utanmıqdan. Bağışla məni, yox soruşmamalıydın. Heç olmasa məndən soruşma, özündən. Yox da, mən gene deyirəm, nə qan danışır, nə ki, qat qat çox.